Salam dəyərli izləyicilər, aprel ayının 2-si 2024-cü il saat 21:00-a qədər olan məlumatları diqqətinizə çatdırıram. Bakıda metroya gizli soxulan Fransa vətəndaşı həbs olunub. Metro qatarlarının dayandığı depoya gizlincə daxil olub, bir neçə vaqonu boyalayaraq əmlaka qəsdən ziyan vuran Fransa vətəndaşı həbs edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, araşdırmalarla Avstraliya İttifaqının vətəndaşı Han Paul, Yeni Zelandiya vətəndaşı İsmail Den Saint Gwent və Fransa vətəndaşı Clerk Hugo 30 Mart 2024-cü ildə gecə saatlarında Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinə məxsus depoya qanunsuz daxil olaraq qəsdən dövlət əmlakına ziyan vurmalarına dair şübhələr müəyyən edilib. Əməldə cinayət tərkibi yarandığından Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə polis idarəsində fakta görə başlanmış cinayət işi üzrə Fransa Respublikasının vətəndaşı deməli Hugo məhkəmənin qərarı ilə 3 ay müddətinə həbs, digərləri barəsində həbslə əlaqədar olmayan qəti imkan tədbirləri seçilmişdir. Cinayət işi üzrə zəruri istintaq tədbirləri davam etdirilir. Ukraynada hərbi çağırış yaşı azaldılıb. Deməli bununla bağlı Ukrayna prezidenti Volodimir Zelenski qanun imzalayıb, belə ki ölkədə vətəndaşların hərbi xidmətə çağırış yaş həddi 27-dən 25-ə endirilib. Cəlilabadda avtomobillər toqquşub xəsarət alanlar var. Deməli Toyota Prius və VAZ-2106 markalı mini avtomobillərinin toqquşması nəticəsində iki qadın xəsarət alıb, yaralılar rayon xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır. Priuslar deyəsən o iyulun 1-də biri ilə bağlı qərarın artıq xayiflərin başlayıblar çıxmağa cəmaatdan. Belə dəyərli izləyicilər, növbəti buraxılışda görüşərik hələlik.